Azərbaycan Prezidenti İlham Əliyev noyabrın 20-sində Böyük Britaniya Parlamentinin üzvü, baş nazirin Azərbaycan, Qazaxıstan və Türkmənistanda ticarət məsələləri üzrə elçisi Charles Hendrini qəbul etdi. Charles Hendri yenidən Azərbaycan Prezidenti seçilməsi münasibətilə dövlətimizin başçısını təbrik etdi. O, Böyük Britaniyanın baş naziri David Cameronun salamlarını və ən xoş arzularını Prezident İlham Əliyevə çatdırdı. Prezident İlham Əliyev Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra Böyük Britaniya ilə müxtəlif istiqamətlərdə, o cümlədən enerji sahəsində sıx əlaqələr yaradıldığını və əməkdaşlığımızın uğurla davam etdirildiyini məmnunluqla bildirdi. Görüşdə Azərbaycanla Böyük Britaniya arasında ikitərəfli münasibətlərin perspektivləri, birgə layihələrin işlənməsi, regional əməkdaşlıq və digər məsələlər ətrafında fikir mübadiləsi aparıldı. Dövlətimizin başçısı David Cameronun salamlarına görə minnətdarlığını bildirdi. Onun da salamlarını Böyük Britaniyanın baş nazirinə çatdırmağı xahiş etdi.